razı olsun minnettarım. Ama bir şey var ha. Sen her maskodan düşende ben iyi durdum. Bu da konu ile anladın. Niye? Biraz başka. Bu da bir çeşitli. Sen bizim öz elinden alacağım. Musal abla senden razı olsun minnettarım. Çok sağ ol Ezim. Var olasın. Fazil'e de selam eyrem aziz kardeşim. Sağ ol Ezim. Yerimi dostumu. Hemşe bile ne güzel gece bir gece baba. Yüreğim açıldı. Allah razı olsun her gün. Öpürüm seni. Meydan söz senindir. Çok teşekkür ederim. Var olasın. Bir daha her vaktin seyir olsun. Herkesi selamlıyorum. Ve tabii ki Nadir görmüyor. Yergin çözledi. Nadir'i tebrik ediyorum. Uzun ömür can sağlar buyurun. Nadir çok güzel insandı. Onun çok güzel kalbi var. Çok temiz kalbi var. Ben özüm herden deyirim. Ve Nadir'in kadın var yatıyor. Çünkü o da əsəbləşəndə gözdə heç nə görünmür. Ağzını açır, gözünü yumur. Mən də elə onu xasiyyətdə bir insanım. Və bizim nəyimiz varsa bilim bizdədir. İnsanların Nadir bilirsiniz mən ay Nadir. Mən bilirsən nə deyirəm? Deyirəm ki mən Nadirin qadın. Deyirəm mən Nadirin qadın variantıyam. Və səni çox istəyirəm. Sən çox gözəl insansan. Allah sənin bəli, Allah sənin bağlarını qorusun. Allah sənin bağlarını xoşbəxt eləsin. Gələn vaxtları inşallah baba olasan, baba belə bizim hər birimizi ora yığasan. Gözləriniz aydın olsun və qohumlarına da göz aydınlığı verin. Xoşbəxt olsun bağlarımız. Sözsüz ki burada əyləşən bütün dostlar, qohumlar, yaxınlar, hər kəs Nadiri sevən və Nadirin əzizləridir. Biz də həmçinin çox sağ ol, təşəkkür edirəm bugün bu dəyərli gözəl məclisində bizdə görmüşsən və heç sənə o yaşında bilmək olmaz. Sən bizim üçün çox dəyərlisən. Və bu yaxınlarda Rəqsanə xanım qəşəng bir mahnı yazdırıb. O mahnı ilə qonaqlarımızı rəqsə dəvət edir. Qəsəbə. Qəsəbə gəlsin. Bəli.